Salam hörmətli izləyicilər. Infarsunalın növbəti gəlişim halında Ultra şirkətinin Nexus Aspad Mini i7S planşeti olacaq. Bildiyiniz kimi, son zamanlar bazarda artıq mini planşetlərin yaranmasından sonra artıq Ultra şirkəti də çox güman bu bazara daxil olub, öz yerini tutmaq istəyir və bildiyiniz kimi hal-hazırda iPad Mini, Nexus 7, Amazon Kindle'ın bir 7 düymlü versiyası və digər planşetlər də var ki, onlar da öz aralarında rəqibliyi göstərirlər, lakin qiyməti bir o qədər də ucuz deyil və bunun da əlbəttə ki, sonda bu mövzuya gələcək. Gəlin artıq Aspad Mini i7S planşetləri tanış olaq. Gördüyünüz kimi, planşet bir əldə rahat tutulur və qeyd etmək istərdim ki, onun ağırlığı da, çəkisi yəni bir qədər çox deyil və əlbəttə ki, planşetlə tanış olmazdan əvvəl komplektasiyada gələn qurğularla tanış etmək istərdim. Burada USB, micro USB şnuru, elektrikdən qidalanma üçün, yəni USB girib onu elektrikdən qidalandırmaq üçün bir qurğu və qulaq qulaqlar vardır və eləcə də onun 3000 mAh saatlik bateriyası artıq quraşdırılmış vəziyyətdədir. Planşet 7 düymlük 8480 piksel CFC display, 512 MB RAM, Dual Core Cortex A9 1.2 GHz prosesor, 2 GB yaddaş və bu yaddaşı microSD köməyi ilə daha 30 GB artıra bilərsiniz. Planşetin üz yuxarı hissəsində səs kolonkası, bir qədər sağda 0.3 megapiksellik ön kamera, sağ yuxarı hissədə söndürülüb yandırılma, eləcə də blok hesabı çıxardılma, bir qədər aşağıda isə səsin düzaldılıb azaldılma düymələri yerləşdirilmişdir. Planşetin sol yuxarı hissəsində microSD və SIM girişi də quraşdırılıb ki, əlbəttə ki, bu SIM girişi artıq planşetdə 3G texnologiyasının olmasından söz verir və yəni ki, siz hər hansısa bir mobil operatorun nömrəsini bu planşetə daxil edərək artıq internetdən rahat istifadə edə bilərsiniz. Aşağı hissədə gördüyünüz kimi kiçik bir mikrofon çıxışı, yuxarı hissədə micro USB giriş və 3.5 mm'lik səs kolonkaları girilişi quraşdırılmışdır. Arxa hissədən Ultra şirkətinin Nexus brendinin adı, bir qədər yuxarıda isə 2 megapiksellik arxa kamera quraşdırılmışdır. Aşağı hissədə isə gördüyünüz kimi səs kolonkaları artıq yerləşdirilib. Planşet Android 4.0.4 əməliyyat sistemi ilə təchiz edilib və buna da gəlin artıq düzəlişlərdən baxaq və burada daxil olaraq gördüyünüz kimi artıq 4.0.4 versiyası quraşdırılıb və gördüyünüz kimi hal-hazırda bu Android əməliyyat sisteminin əsas səhifəsidir və burada artıq custom, yəni rahat, heç bir user interface quraşdırılmadan vəziyyətdə olan bu Android ekranıdır və sizin həm mobil smartfonlarda, həm də ki planşetlərdə gördüyünüz bu Android menüsüdür ki, siz əlbəttə ki istədiyiniz tətbiqləri də artıq yükləyib istifadə edə bilərsiniz və əsasən burada düzəlişlərdə gördüyünüz kimi artıq əsas səhifədən müxtəlif cür istədiyiniz düzəlişlər edə bilərsiniz və əlbəttə ki artıq düzəlişlərə birbaşa keçə bilərsiniz. Aşağı hissədə belə düyməciklər qurulub ki, bu düzəliş multi ekran, yəni artıq həm keçmək, həm də ki o tətbiqləri bağlamaq üçün imkan. Əsas səhifəyə keçid və geriyə keçid quraşdırılıb və yuxarı hissədə artıq gördüyünüz kimi Android əməliyyat sisteminə uyğun olaraq Google axtarış sistemi də təchiz edilib və biz hətta planşetlə çəkiliş imkanını da yoxlaya bilərik və hal-hazırda mən burada kamera tətbiqini tapıb, gördüyünüz kimi artıq həm yaxınlaşdırıb uzaqlaşdırma və birbaşa çəkiliş imkanı edə bilərik. Əlbəttə ki, planşetlərdə bir çox zaman çəkiliş edilmir. Bu əsasən hər hansısa bir
saytlara daxil olmaq və yaxud hər hansı bir kinoya baxmaq, kitablar oxumaq üçün istifadə edilir. Lakin qabaq kameranın olması bu Skype və yaxud Google Hangout köməyi ilə sizin dostlarınızla və ya tanışlarınızla artıq birbaşa görüntülü sizi, yəni göstəriləcək bir görüntülü zəng etmək imkanı yaradır və əlbəttə ki, bir qədər əvvəl bildirdim ki, planşetdə SIM kart dəstəyi var ki, bu da artıq smartfon ilə video zənglər etmək imkanını da yaradır və hal-hazırda mən SIM kart quraşdırmamışam, lakin gördüyünüz kimi burada sizə zənglər etmək imkanı da vardır. Əlbəttə ki, burada rahat SIM dəstəyi vardırsa, siz SMS xidmətindən, eləcə də MMS xidmətindən rahat istifadə edə bilərsiniz, lakin bu artıq sizin mobil operatordan hər hansısa bir düzəlişləri etdikdən sonra imkan yaranır. Və əlbəttə ki, siz istədiyiniz internet browser da bura quraşdıra bilərsiniz və bildiyiniz kimi Android əməliyyat sistemində burada əsas səhifəyə, yəni aşağı hissədə istədiyiniz tətbiqləri yerləşdirə bilərsiniz. Gördüyünüz kimi artıq həm bu şəkildə, eləcə də qruplaşdırılmış şəkildə yerləşdirib onları belə istifadə edə bilərsiniz. Qiymətinə gəldikdə isə bu planşeti siz 175 Azərbaycan manatına əldə edə bilərsiniz. İnfaç jurnalının YouTube kanalına abunə olmağı, eləcə də sosial media kanallarını izləməyi unutmayın. Sağ olun.